Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Mən Gülər Orcova, Fiziks Akademiyinin riyaziyyat müəllimiyəm. Bugün sizinlə birlikdə natural ədədlər bölməsindən olan müəyyən sualların izahına baxacağıq. Hansı ki, bu suallar bizim belə deyək də, blok imtahanımızda qarşımıza çıxa biləcək suallardır. Gəlin başlayaq birinci sualdan. Birinci sualda bizə deyir ki, n bərabərdir 57-nin kvadratı üstəgəl 38-in kvadratı ədədinin sadə vurğularının sayını tapın. Əvvəlcə, mən bu ifadəni sadələşdirirəm. Necə? Köməkçi müxtəsər vurma düsturundan istifadə etməklə. Yazıram, 57 çıxılsın 38-in kvadratı, üstəgəl. Burada çıxma yazmışsa, burada üstəgəlmə olmalıdır. 2 vurulsun 57, vurulsun 38. Bu da bərabərdir. 57-dən 38-i çıxıram. 19-un kvadratı, üstəgəl, 2 vurulsun. Buradakı 57-ni 3 dəfə 19 yazıram. 38-i isə 2 dəfə 19 yazıram. Yəni, vurğuları ayırıram. Baxın, əmələ gəlir 19-un kvadratı, üstəgəl. 2-ni 3-ə vursam 6, 6-ını da 2-ə vursam olur 12. Vurulsun. Bu 19-da, bu 19-a vuranda olur 19-un kvadratı. Bərabərdir. 19-un kvadratını mötərizə xaricinə çıxartsaq, nə qalır? 1, üstəgəl 12. Bunu da hesablasam, 19-un kvadratı vurulsun, 13 olur. Yəni, buradan 19-dan 2-dənədir. Baxın, 19 vurulsun 19. 13-dən isə 1 dənədir. Deməli, mən n ədədini sadələşdirdim. Belə bir ifadə aldım. İndi mənə deyir ki, bu sadə vurğuların sayını tapın. Baxın, 1, 2, 3. Deməli, sadə vurğuların sayı 3-ə bərabər olmuş, olur. Düzgün cavab olur, D bəndi. İndi isə keçirik ikinci suala. İkinci sualda deyir ki, bölənlərinin sayı 6 və sadə vurğuları ayrılışı 3 üstü m və 5 üstü n şəklində olan natural ədədlərdən kiçiyini tapın. Baxın, bölənlərin sayıdır, düzdür. Natural ədədlərin, belə deyək də, natural bölənlərin daha doğrusu. Sayının tapılması hansı düsturla hesablanırdı? Baxın, bu qüvvətlərin üstünə 1 gəlib, bir-birinə vururduq. Deməli, olur m üstə gəl 1, vurulsun n üstə gəl 1. Bərabər olmalıdır 6-ya. Doğrudur. 6-nın vurğuları nədir? Ola bilər ki, 1-i 6-ya vurum, 6 alınsın. Ya da 2-ni 3-ə vurum, 6 alınsın. 1-i 6-ya vursam, yəni 6 alınır. Sadəcə, mən bu mötərizəni 1-ə bərabər edə bilmərəm. Çünki mən bu mötərizəni 1-ə bərabər etsəm, buradan m-in qiyməti 0 olacaq. Amma bu bizə deyir ki, m də, n də deyir, natural ədədlərə daxil olmalıdır. 0 natural ədədlərə daxil deyil. Deməli, birinci versiyanı nəzərə almıram. Onda ikinci versiyanı götürürəm. 2 və 3. Bax, bir dəfə bu ifadəni 2-yə bərabər edəcəm. Bu ifadəni 3-ə bərabər edəcəm. Gəlin, bərabər edək. Deməli, birinci versiyada. M üstə gəl 1 bərabərdir 2-dirsə, buradan m-in qiyməti 1 olur. N üstə gəl 1 bərabərdir 3-dirsə, buradan n-in qiyməti 2 olur. Bu 1. Bir də tərsini ola bilər də uşaqlar. Ola bilsin ki, bura 3 olsun, bura 2 olsun. Onda deyirəm ki, ikinci versiyada m üstə gəl 1 bərabərdir 3-dirsə, buradan n bərabər olur 3 çıx 1 2-yə. Daha sonra n üstə gəl 1 bərabərdir 2-dirsə, buradan n bərabər olur 1-ə. İndi hər iki versiyaya görə həm m-i tapdıq, həm n-i tapdıq. Doğrudurmu? Bizdən deyir ki, bu ədəd, yəni mümkün olan natural ədədlərdən ən kiçiyini tapın. Baxın, bizim ədədimiz, tutaq ki, A ədədi. 3 üstü m vurulsun, 5 üstü n-dir. Doğrudur. Əgər mən bu natural ədədin, deməli, alına biləcək natural ədədlərdən ən kiçiyini tapmaq istəyirəmsə, əsası kiçik olanın qüvvətini böyük götürməliyəm. Bax, bir daha deyirəm, əsası kiçik olanın, yəni bu üçün qüvvətini böyük götürməliyəm. Yəni, 2 yazmalıyam. Bax, m-in 1 qiymətini yazmırsınız, m-in 2 qiymətini yazırsınız. Amma əsası kiçik olanı, yəni əsası 5 olanı qüvvətini nə götürəcəksiniz? Bunu artıq kiçik götürəcəksiniz, o da olacaq 1. Bu da bərabərdir. 3 üstü 2, 9, vur 5, ədəd 45-ə bərabər olmuş olacaq. Ona görə testimizin doğru variantı olur D bəndi. Keçirik növbəti suala. Üçüncü sual. Üçüncü sualda bizə deyir ki, həm 35-ə, həm də 28-ə böldükdə qalıqda 4 alınan ən kiçik çox rəqəmi natural ədəd tapın. Nə etmək lazımdır? Bu ədədlərin əkobunu tapmaq lazımdır. Çünki elə bir ədəd olmalıdır ki, həm 35-ə bölünsün, həm də 28-ə bölünsün. Bərabərdir. Məsələn, 35-ə ayırarsa sadə vurğularına 35 bölünür. Deməli, 5-ə, 7, 7-yə 1. 28 bölünür 2-yə 14, 2-yə 7, 7, 7-yə 1. Əkob tapan zaman böyük ədəd kiçiyin sadə vurğularında olub, amma böyük ədədin sadə vurğunda olmayana vurulur. Yəni 2 və 2, o da 4 deməkdir. 35-i 4-ə vurursunuz, eləyir 140. Bax, həm 35-ə, həm də 28-ə bölünən ədəd 140-dır. Amma bizdən nəyə soruşur? Deyir, qalıqda 4 qalsın.
Mən də 140-ın üstünə 4 gəlirəm. Deyirəm ki, cavabımız 144-ə bərabər olmuş olur. Testimizin doğru variantı olur C bəndi. Baxaq 4-cü suala. 4-cü sualda bizə deyir ki, A və B natural ədədləri üçün modul daxilində 5A çıxılsın 4B ifadəsinin ən kiçik qiymət aldığını bilərək 72 bölünsün A üstə gəl B ifadəsinin ən böyük qiymətini tapın. Baxın, bu ifadə moduldadır uşaqlar. 5A çıx B, 4B. Biz bilməliyik ki, modulun ən kiçik qiyməti 0-a bərabərdir. Onda modulun özü 5A çıx 4B bərabərdir 0-dırsa, buradan 5A bərabərdir 4B yazaram və A bərabərdir, indi 4B bölünsün 5 kimi götürürəm. Bu da olur 5-də 4B. Baxın, A-nın qiymətinin 5-də 4B-yə bərabər olduğunu tapdım. Doğrudur. İndi məndən burada ifadənin, daha doğrusu bu ifadə ən kiçik qiymətini alırsa, bax fikir verin, B burada ən azı 5 qiymətini ala bilər. Əgər mən B-ni, bax burada, ən azı 5 adlandırıramsa uşaqlar, baxın 5 üstü 4, vurulsun 5. Bu 5-lər ixtisar gedəcək, cavab 4 qalacaq. Yəni, A-nın da ən kiçik, ən azı qiyməti nə alınmış olacaq? 4 alınmış olacaq. İndi qaydıram, kəsirə baxıram. Deyir ki, bax, bu ifadə böyük qiymət almalıdır. Yəni, siz yuxarını, yəni surəti böyük, məxrəci bacardığınız qədər kiçik götürməlisiniz ki, kəsrin qiyməti ən böyük olsun. Yəni, bu səbəbdən idi ki, mən A-nın da, B-nin də ən kiçik qiymətini axtardım. Yəni, ən az nə ala bilər, onu axtardım. 5 və 4 qiymətini aldım, ən kiçik. Gətirib yerinə qoyursunuz. 72 bölünsün, deməli 5 üstə gəl 4, bu deyilir 72 bölünsün 9, yəni cavabımız 8-ə bərabər olmuş olacaq. 4-cü sualda testimizin düzgün cavabı olur A variantı. Baxaq 5-ci suala. 5-ci sualda deyir ki, A bərabərdir 23 üstü 23 ədədi hansı rəqəmlə qurtarır? Burada yəni 23 olmağı, lap 323 versin, sizi qorxutmasın. Əsas, bax, bu son hissəyə baxırsınız. 3 üstü 23. Sizə maraqlı olmalıdır ki, görəsən, bu 3 üstü 23-ün sonu hansı rəqəmdən qurtarır? Ona görə burada nə edirsiniz? 3-ün qüvvətlərinə baxacaqsınız əvvəlcə. Gəlin, baxaq. Deməli, 3 üstü 1, baxın, 3 eləyir. 3 üstü 2, deməli, 9 eləyir. 3 üstü 3, 27 eləyir. Yəni, sonu 7, bir dəqiqə, sonu 7 ilə qurtarır. 3 üstü, deməli, 4, 81 eləyir. 3 üstü 5, 243 edir. Bax, fikir verin, sonu 3 ilə qurtardı da təkrarlanma başladı. 4, belə deyək də, qüvvətdən 1 təkrarlanma başladı. Ona görə qaydamız, götürürsünüz bu qüvvəti 23-ü, bölürsünüz 4-ə. 23-ün içərisində 4, 5 dəfədir, qalır isə qalır 3. Bax, bu 5 bizə lazım deyil. Bizə burada əsas maraqlı olan olacaq 3. Deməli, nə edirsiniz? Bu 3 üstü 23, 3 üstü 3. Yəni, sonu qutarır, o da olur 27. Sonu nə ilə bitmiş oldu? 7 ilə bitmiş oldu. Və ya, belə bir qısa yol deyim ki, bu belə deyək də geniş izah formasıdır. Belə bir qısa yol deyim ki, bax, götürün sadəcə bu 23-ü 4-ə bölün. Qüvvət 23 deyildi, 4-ə böldüm, qalıb 3 qalmış oldu. Ona görə sonu bitdi 7 rəqəmi ilə. Düzgün cavab olur C variantı. Belə, baxırıq 6-cı suala. 6-cı sualda bizə deyilir ki, N-in neçə tam qiymətində bu kəsrin qiyməti tam ədəddir. Bu tiplərdə biz bilirik ki, hər birini məxrəcə bölmək lazımdır. Yazıram. 2N kvadrat bölünsün N. Çıxılsın. 3N bölünsün N. Üstə gəl. 18 bölünsün N. Bərabərdir. 2N kvadratın N-ə böləndə qalır burada 2N. Bu N-lə bu N gedir 3 və bu qalır 18 bölünsün N. Əgər mən burada bax bu ifadənin, yəni bu kəsrin qiymətini tam ədəd olmağını istəyirəmsə, 18-in bölündüyü ədədləri yəni bilməliyəm. Əsasən onları götürməliyəm. 18 nəyə bölünür? 1-ə, 2-yə, 3-ə, 6-ya və 18, 18-ə bölünür. Və N-in neçə tam qiymətində sözünü dediyinə görə, deməli, nə edirsiniz? Burada mənfilərdə götürməlisiniz. Mənfi 1-ə bölünür, mənfi 2-yə, mənfi 3-ə, mənfi 6-yə və mənfi 18-ə bölünmüş olur. Neçə qiymətindədir? Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, N-in 10 tam qiymətində bu kəsrin qiyməti də elə tam ədəd olmuş olacaq. Belə, baxırıq 7-ci suala. 7-ci sualda bizə deyir ki, 3 ardıcıl tam ədədin cəmi mənfi 12-yə bərabərdir. Bu ədədlərin ən böyüyünü tapın. Ardıcıl tam ədədlərdə, yəni belə deyək də, bir vahid bir vahid artır. Ona görə mən nə edirəm? Kiçik ədədə x deyirəm. Böyük ədədə olur x üstə gəl 1, ondan da böyük olur x üstə gəlsin 2.
3 ardıcıl tam ədəd. Bax, bunların cəmi bizə verməlidir mənfi 12. Gəlin hesablayaq. Toplasam 3x üstə gəl 3 bərabərdir mənfi 12-yə. Buradan 3x bərabərdir. Mənfi 12 çıxılsın 3. Buradan 3x o var. Mənfi 15. X də bərabərdir. Mənfi 15-i 3-ə böləndə cavab edir. Mənfi 5. Baxın, x bərabərdir. Mənfi 5 tapdım. Yəni, bu mənim tapdığım birinci tam ədəddir. Üstünə 1 gəlirəm. Mənfi 4 ikinci tam ədəddir. Üstünə 2 gəlirəm. Mənfi 3 üçüncü tam ədəddir. Təbii ki, bunlardan ən böyük hansıdır? Baxın, mənfi 3 alınmış olur. Ona görə testimizin doğru variantı olur. Y bəndi, Y variantı. Belə, baxırıq 8-ci suala. 8-ci sualda bizə deyir ki, A kvadrat üstə gəl 2AB, üstə gəl B kvadrat, çıxılsın C kvadrat. Bərabərdir 13 şərtini ödəyən A, B və C natural ədədləri üçün A üstə gəl B, üstə gəl 2C cəmini tapın. Bax, bu ifadə nədir? Müxtəsər vurma düsturdur. Yazıram A üstə gəl B-nin kvadratı. Çıxılsın, C-nin kvadratı öz yerində bərabərdir 13-ə. Yenə müxtəsər vurma deməli kimi, kvadratlar fərqi kimi ayırıram. Olur bir dəfə A üstə gəl B, çıxılsın C. Bir dəfə toplaması A üstə gəl B, üstə gəl C. Bərabər olmalıdır 13-ə. Baxın, 2 vuruqdur. Bir-birinə vuranda hasil 13 alınır. Nəyə vuranda 13 alınır? Məsələn, 1-i 13-ə vuranda. Çünki 13 sadə ədəd daxı. 1-i 13-ə vuranda 13 alınır. Deməli, A üstə gəl B, çıx C. Bərabər olmalıdır 1-ə. Ondan sonra A üstə gəl B, üstə gəl C. Bərabər olmalıdır 13. Avuram belə bir sistemə. Toplama üsulundan istifadə etsəm, C-lər getdi. 2A üstə gəl 2B bərabərdir 14-ə. Buradan 2-ni mötərizə xaricinə çıxarsam, A üstə gəl B bərabərdir 14-ə. Deməli, A üstə gəl B bərabərdir. 14-ü bölürəm 2-yə, olur 7. Baxın, A üstə gəl B 7-dirsə əgər, 7-dən C-ni çıxanda 1 almalıdır. Deməli, C-nin qiyməti 6 imiş. Yazıram bura C bərabərdir 6. İndi məndən nəyi istəyir? Deyir A üstə gəl B. Baxın, A üstə gəl B qiyməti bəllidir. 7 üstə gəl 2C. Yəni, 2 vurulsun 6. Bu deyilir 7 üstə gəl 12. Yəni, cavab 19-a bərabər olmuş. Olur 8-ci sualda. Testimizin düzgün cavabı olur A variantı. Baxırıq 9-cu suala. 9-cu sualda deyir ki, MN və NM natural ədədləri üçün bu ifadə, yəni doğru olarsa, MN ədədini tapın. Gəlin, əvvəlcə biz bu ifadəni sadələşdirək. Baxın, bu MN nə deməkdir? 10M üstə gəl N üstə gəl. NM ədədi nədir? 10N üstə gəl M. Bölünsün. Keçirəm aşağı. 10M üstə gəl N. İndi çıxılsın yazdığına görə bunu açanda hər biri mənfi olacaq. Olacaq çıxılsın 10N və çıxılsın M. Bərabərdir 5-də 11-ə. İndi gəlin toplayaq. 10M üstə gəl M. Bu eləyir 11M. Bu eləyir 11N. Məxrəcdə 10M çıxılsın 1M. 9M. N-dən də 10N-i çıxanda eləyir mənfi 9N. Bərabərdir 15-də 11-ə. Yuxarıdan 11-i mötərizə xaricinə çıxartsaz, baxın 11-i mötərizə xaricinə çıxartdım. Nə qalır? M üstə gəl N qalacaq. 11-ləri ixtisar apardım. Aldım belə bir ifadə. M üstə gəl N. Bölünsün 9M, çıxılsın 9N, bərabərdir 5-də 1-ə. İndi çarpaz vururam bir-birinə. Çarpaz vurduqda, baxın, bu 5 vurulur surətə. Olur 5M, üstə gəl 5N, 1 də vurulur 9M, çıx 9N. İndi N-ləri bir tərəfə, M-ləri bir tərəfə. Olur 5N, üstə gəl 9N, bərabərdir 9M, çıxılsın 5M. Buradan 14M bərabərdir. 9-dan 5-i çıxanda 4M-ə. Hər tərəfi 2-yə ixtisar apararam. 7N bərabərdir 2M alınmış olar. Bu nə deməkdir? Deməli, burada N-in qiyməti 2K olacaq. N bərabərdir 2K-ya. M-in qiyməti 7K olacaq. N bərabərdir 7K-ya. İndi, baxın, diqqətlə baxsaq, mən burada K-ya qiymət verməliyim. Düzdür, çünki mənə deyir ki, M-in ədədini tap. K-ya siz burada bir qiymətindən başqasını verə bilməyəcəksiniz. Niyə görə? Çünki 2 qiymətini versəz, 7-yə 2 vuranda 14 eləcək. M-in yerinə 14 yazmaq olmaz. Onda gəlib 3 rəqəmliyə çıxmış olacaq. 2 rəqəmli olmalı üçün yalnız K-nın qiyməti 1 olacaq. Deməli, N bərabər olacaq 2-yə, M də bərabər olacaq 7-yə. M-in ədədini deyirsə, deməli, söhbət deyirsə, deməli, söhbət 72-dən getmiş olur.
Buna görə 9-cu sualda testimizin düzgün cavabı olur C variantı, C bəndi. Və nəhayət baxırıq 10-cu suala. 10-cu sualda bizə deyir ki, x bölünsün 13 bərabərdir 5, qalıq y olarsa x-in hansı qiymətində qalıq ən böyük qiymət olar? Baxın, yazaq bura x böl 13, cavab 5 alınır, qalıqdakı y-dir. Biz hansı qaydanı bilməliyik? Qalıq hər zaman böləndən kiçik olur. Qalıq hər zaman kiçik olur böləndən. Bax, fikir verin, qalıq kiçikdir. Bölənin qiyməti neçədir burada? Deməli, bölənin qiyməti 13-dür. 13-dən kiçik olan birinci ədəd hansıdır? 12-dir. Baxın, qalığın ən böyük qiyməti 12-dir. Gətirib yazıram bura yerinə 12. Qalığın ən böyük qiyməti oldu 20, daha doğrusu 12. Yaxşı, qalığın ən böyük qiyməti 12 aldısa, bəs onda x-ın ən böyük qiymətini necə hesablayaram? Biz bilirik ki, x burada, bax fikir verin, bölünənin yerində dayanır. Bölünənin yerində dayanıbsa, mən bunun ən böyük qiymətini tapmaq üçün natamam qisməti vuracam bölənə 5 vur 13, üstə gəlsin qalıq, qalıq da 12-yə bərabərdir. 5-i 13-ə vuranda 65 eləyəcək, 65-in üstündə 12 gələndə düzgün cavab 77 alınmış olacaq. Demək, biz neynədik? X-ın ən böyük qiymətini tapmaq üçün qalığa ən böyük qiymət vermiş olduq. Ona görə testimizin düzgün cavabı olur A variantı. Yəni A bəndi. Belə, bu da bizim suallarımızın sonuncusu idi. Bir daha təkrar edirəm ki, bu suallar natural ədədlər mövzusundan blok imtihanda qarşımıza çıxa biləcək tiplərdəndir. Əvvəlcə siz özünüz sərbəst şəkildə sualları yəni işləyə bilərsiniz. Daha sonra video izahla düzgün cavablarını yoxlaya bilərsiniz. Bundan əlavə məlumat vermək istəyirəm ki, bizim yeni açılan qruplarımızda, həmçinin ödənişsiz qruplarımızda, ödənişli və ödənişsiz qruplarımızda iştirak etmək istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 3800 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.